Hər vaxtınız xeyir. Realı izləyirsiniz. Yolumuz işğaldan azad olunan ərazilərdən biri olan Su Qovuşanadır. Dini qurumlarla iş üzrə Dövlət Komitəsinin xətti ilə Alban Uden Xristiyan icması, manastır və kilsəni ziyarət edəcəklər. Kadrlardan da görürsünüz. İcmanın nümayəndələri və yerli media nümayəndələri də həmin kilsəni və manastırı ziyarət edəcəklər. Qeyd edim ki, bu səfərin məqsədi 31 Mart soyqırımı ilə bağlıdır. Orada Xristiyan icmasının nümayəndələri dini ayinlər yerinə yetirəcəklər, dualar oxuyacaqlar. Onu da əlavə edim ki, icma nümayəndələri bu ərazilər işğaldan azad olunandan sonra ilk dəfədir ki, o yerləri ziyarət edirlər və orada dini ayinlər icra edəcəklər. Beləliklə, mənim çatdıracaqlarım bu qədər. Diqqətiniz realda olsun. Daha geniş məlumatı irəliyən saatlarda verəcəyik.